Salam. Real TV'də Azərbaycanın tanınmış yazıçısı, dramaturgu, publisisti və şairi Seyran Səxavətin profilidir. Seyran müəllim, hər vaxtınız xeyir, hoş gəlmişsiniz. Hər vaxtınız xeyir, hoş gəlmişsiniz, öz eviniz kimi. Seyran müəllim, necəsiz? Yaxşıyam. İnsan ümumiyyətlə yaxşı olmağı o bir göstəricidir də. Özü o ki, qalmışdı ki, elə həssas adamların zadın. Və bugün yaxşı olmaq üçün xeyli səbəblər var. Yeganə ürək bulandırıcı şey o koronavirusdur. Qalan Allah'a şükür, hər şey mənim 30 ildir gözlədiyim qədər gözəl, gözlədiyim qədər gözlənilməz və maraqlı, onda adam yaxşı olur. Yəni sizin doğulduğunuz, boya başa çatdığınız Füzuli artıq işğaldan azad edilib. Valla, əlbət ki, az iş. Mənim üçün bütün o Laçın, Kəlbəcər demək ona artıqdır. Məsələn, tutaq ki, Füzuli işğaldan azad olaydı, o birlər qalaydı, o, mən neyirəm elə Füzulini, elə deyil. Əlbəttə. Ona görə də əlbəttə Füzuli də işğaldan azad olundu. Mən həmişə demişdim ki, nə qədər ki, Qarabağ torpağı işğal altındadır, təxminən 25 il qabaq. Mən kişilikdən istifa verirəm, özümü kişi hesab eləmirəm. Lap aşağıdan, lap yuxarı. Kim özünü kişi hesab eləyir ona baxmayaraq, mən özümü kişi hesab eləmirəm. İstifa vermişdim də mən kişilikdən. Təəssüf bu yaxınlarda Azərbaycan əskəri mənə xəbər göndərdi ki, Seyran müəllim, sizin kişilikdən verdiyiniz istifa ərizəsini biz qəbul eləmədik. Onu atdıq bir kənara və şükürlər buna. Bundan böyük nə ola bilər? Bir də təxminən bir 15 il qabaq. Mən sevinirəm ona ki, mənim dediyim söz düz çıxdı. Aha, hansı söz idi? Hə, o da xeyli bütün televiziya məkanında, saytlarda hallandı. Mən demişdim ki, bizi bir dəfə yığmışlar, 2-3 nəfər ki, Qarabağ haqqında niyə az əsər yazılır, ya yazılmır. Bu elə gəlmişkən, indi də popülər bir sualdır. Hə, boş şeydir. Mən onda vaxt dostlarıma hətta vaxt Acığa, Ramiz Rövşənə, Musa Yağıba, Vaqif Bəhməniyə, onlara da qeyri-rəsmi qadağını elədim ki, ümumiyyətcə Qarabağ haqqında heç nə yazmaq daha lazımdır. Nə yazılıb, yazılıb. Niyə? Xeyir olsun, Qarabağda niyə yazmayaq? Mən hesab edirdim, onu da demişdim. 15 il qabaq. Ki, mən dedim ki, Qarabağ haqqında özümüzü anlatmayaq. Onsuz da qonşular bizi anladır, yaxın qonşular. Uzaq qonşular Allahdır. Heç olmasa özümüzü anlatmayaq. Roman yazmaqla, romanda Qarabağı azad eləməklə o Qarabağ mənə lazım deyil. O kitabdakı, romandakı Qarabağın nə torpağı var, nə suyu var, nə üzə sürtməli bir şey var. Mənə real Qarabağlandı və o ayaqdan çıxış eləyərək mən demişdim ki, Qarabağ haqqında ən yaxşı, ən möhtəşəm, ən tarixi əsəri Azərbaycanın Ali Baş Komandanı yazmalıdır. O əsər ən maraqlı əsər olacaq. Və həyat sübut elədi ki, mən düz demişəm. Aha. Elə deyil. Bəli. Qarabağ alınandan sonra nə yaza bilərsən? Əsas mənə belə əsər lazım ki, Qarabağı alaq. Və biz onu aldıq, geri qaytardıq. İndi biraz Qarabağın qabağında xəcalətik inşallah. Qarabağın xəcalətindən də çıxarıq. Bu yaxınlarda intervyuların birindən məndən soruşdular ki, kəndinizə nə tərk edəsiniz ki, lən? Dedim, valla tək edə bilmərəm. Dedim, niyə? Dedim, mənim onun qabağında günahlarım o qədir çoxdur ki, tək geçsəm, bəlkə də mənə ağzına gələn deyər. Amma dostlarımla geçsəm, o qıymaz. Mənim dostlarım yanında pərt eləməz. Ona görə də dostlarımla gedəcəm. Seyran müəllim, sizin Sovet dövründə bir bestselleriniz oldu, Daş Evlər. Hansı ki, bu əsər, o kitab, mən onda uşağıydım. Elə məktəbə getməyə başlamışdım, əldən elə gəzirdi. Və sonra, zaman keçəndən sonra mən özüm də o kitabı oxudum və sonra biləndə ki, Füzulidə doğulmuş, orada boya başa çatıb bura gəlmiş bir yazıçı, bir insan Bakı mentalitetini, Bakının məhəllələrinin o qoxusunu elə gözəl təqdim eləyib ki, bunu hər adam bacara bilmir. Bax, gəlin o taş evlərdən danışaq. Ki, bu əsərin populyar olmasının səbəbi nə idi? Nəyi tutmuşduz oxucuların, o deyirlər, damarı var da? Hansı damarı tutmuşduz? Niyə bu əsər populyar oldu? Və bir maraqlı məqam da var ki, müsahibələrinizin birində qeyd etmişsiniz ki, kitab Sovet dövründə birinci dəfə nəşr olunanda ixtisar olundu. Bax, Daş
evlər haqqında ətraflı istəyirəm bir danışaq. Deməli, Daş Evlər romanını mən Bakının müxtəlif məhlələrində tələbə kimi kirayədə yaşamışam. Aha. Və hər yerdə də, bütün yaşadığım yerlərdə özümə qarşı, yanıma gəlib gedən tələbə dostlarıma qarşı o məhlə adamlarından, o yerli adamlardan ancaq diqqət, qayğı, belə bir məhəbbət, istək, sevgi görmüşəm. Yəni, o sevgi olmasaydı, o roman heylə alınmazdı heç vaxt. Heç vaxt alınmazdı. Çünki mən o yaşadığım yerdə, öz doğulduğum yerdə yaşadığım kimi yaşamışam. Aha. O doğmalığı və o sevgini yani. Də qabardım və mənə olan sevgi və məndən olan sevgi qarşı tərəfə. Yəni bax adam özününki öz yuvası biləndə, bəli. Oradakı adamların dərdini öz dərdi, sevincini öz sevinci biləndə axırda gəlib belə bir əsər ortaya çıxır. Ha bütün hadisələr orada reallıqdan götürülüb yoxsa yazıcı təxəyyülü daha çox? Reallıq qalsa elə hamının başına o qədər işlər gəlib. Yazar olar yazıcı. Əlbəttə yazıcı təxəyyülü deyilən bir süzgəc var. Oradan hər şey keçir gedir. Amma maya, əsərin mayası, o bel sütunu, o onurğası həmən o real həyatdır, o məhlə. Ki sən oxumsan, mən onu təsvir eləmişəm. Orada görsən, indi elə adamların elə bir ki, mahtahı yaranıb, yəni defisiti yaranıb. Bəli, əlbəttə. İndi o cür bir-birinə qayğı, o cür bir-birinə sevgi ötür. Bir də yer gəlmişkən deyim, bayaq da sən dedin onu, o əsər təxminən birinci çap olanda, 50 min nüsxə ilə çap 85-ci il idi də təxminən. Təxminən, yox, biraz o tərəfə edirsən, 79 il, gəlmə deyil. O təxminən 200 səhifə ixtisar olunmuş. 200 səhifə? Nə ixtisar elədilər əsas, Seyran müəllim? Orada haradakı belə bir kişi kimi söz deyirsən, haradakı qatıqa deyirsən ki, qatıq ağdır, bax, belə-belə yerlərin hamısını ixtisar eləmişlər. Və yazıcı üçün o ixtisar eləmək nə dərəcədə ağırdı öz əsərinə? O qədər, heç nə, elə bir, sən doğulmusan, yekə kişisən, bir 25-30 yaşında kişisən, Səni biraz qolundan kəsirlər, biraz burnundan kəsirlər, biraz qulağından, biraz orandan, burandan. Səni redaktor edirlər, deyirlər ki, bax, sən belə gözəlsən. Amma sən belə eybəcərsən axı, elə deyir. Adamın Allah yaratdığı kimi gözəldiyi, əsər də yazısının birinci doğuluşda doğduğu kimi gözəldir. O əlavələr, zadlar sonra o kosmetik. Amma sonraki nəşrdə bərpa elədi sonra o. Bir iki ildən sonra təzdən o əsəri 40 min tirajla çap elədilər və mən bütün öz variantımda vergülünə qədər bərpa elədim və ondan sonra bir arxain oldum ki, bir şey var. Və mən hətta bir şey də deyim, məsələn, əgər həmin problemlər, tutaq ki, 35-40 il bundan qabaq qaldırılan problemlər bugün də aktualdırsa, onda həmin əsəri klassik hesab etmək olar. Bunu yazışı kimi necə izah eləyərsiniz? Onu mən istəyərdim, oxucular daha izah eləsin. Çünki mənim izah eləməyim biraz yerinə gəlməz, yerinə düşməz, əlbət ki. Amma hər halda bir fikriniz olaraq. Hər halda o əsər, indi mən bu kitab çox satılırsa bu göstərici deyil. Amma Sovet dövründə Azərbaycan ikinci, üçüncü respublikaların biri idi ki, kitab oxumaq sahəsində. Bu çox möhtəşəm bir şəkildə. Çox belə, ay yarım elə bir ki, 100 min kitab satıldı qutardı da, üst-üstə götürəndə o müddəti. Bildiyin, nə qədər məktublar gəldi, nə qədər belə görüşlər oldu, nə qədər bir-birindən xoş gələn. O roman mənim yazdığım həm də ilk romanımdır, ilkimdir. O eldə bir söz var, gözümün ilk halıdır o roman. Bir müsahibənizi də mən oxumuşdum. Orada deyirsiniz ki, bir yazıcı ki, özünün yazıcı olduğunu bilirdim, hələ o yaxşı yazıcı deyil. Valla bilirsiniz, ümumiyyətlə... Yəni sizin sözünüzdən mən çıxış edirəm. Yaxşı edirsiniz, ümumiyyətlə. Bilirsiniz, o adama mani olan şeydir. Şəxsən mənim mətbəximdə, elə mən yazırdım da, mən narahat olurdum, o yükümü boşaldırdım da. Day, durun, mənim heç vaxt iddiam falanım olmayıb. İddianız olmayıb? Yox, qətiyyən. Mənim aləmdə də ən böyük iddia elə iddiasızlıqdır, yaxşı mənada. Sən əsəri bir yaz, sən ortaya məsul qoy. İddia burada heç bir rol oynamadır. Cəmaat oxusun, xalq oxusun, sabahda adamlar, müxtəlif təbəqələr səni müxtəlif cür əsəri qəbul eləsin. Bundan gözəl, bundan rəllərə nə ola bilər ki? Seyran müəllim, biz profil layihəsində mütəmadi olaraq sizin qələm dostlarınızla söhbət aparırıq və
onların çok maraqlı bir ümumi belə deyək, onları ümumiləşdirən bir fikir var. Xüsusən sizin elə nəsil, sizin dövr qələm sahibləri. Onlar deyir ki, eləmiz olub ki, öz əsərlərimizi yandırmışıq, imtina eləmişik əsərimizdən. Bu, ümumiyyətlə, yazıçı üçün nə deməkdir? Niyə görə yazıçı öz əsərini imtina eləməlidir? Mən onu dəqiq deyəcəm, xahiş edirəm, belə də verərsiniz. Buyurun. Ha, yəni, əsər yandır. Biz nəsər, bu adam ki götürür, əsərini yandırır, yazıçı da nə baxsa yazıb. Ümumiyyətlə, sən onu niyə yandırırsan? Axı, sən bunu... Dostoyevski yandırmışdı. Dostoyevski özü bilər. Mən, deməli, kimsə xaricdə bir nəsə bir hərəkət eləməlidir, biz onu bülbül kimi cəh-cəh vura-vura təkrar eləməliyimi? Qısa deyəcəm sən, Kamran, mənim balam. Öz əsərini yandırmaq, öz əl yazmalarını yandırmaq, bu, bəzi qadınlar ki, eşim sən kişi özün yandırsın. Əsasən, qadınlar özün yandırıb intihar edir də. Bax, bu, özünü yandıran, yandıra-yandıra intihar edən qadınların hərəkətinə bənzədirəm bunu. Qətiyyən elə şey eləmək olmaz. Qətiyyən eləmək olmaz. Və onu adamın necə ürəyə gələr? Ya, ümumiyyətcə, bu nə deməkdir bu? Bu mənim üçün ancaq belə nəsə, belə, elə bir ki, bir növ diqqət mərkəzinə gəlmək deməkdirmi? Ya, nədirsə, nə yandımsan, ya, yaxşı tutaq yandımsan, nə biləsən, nə yandımsan? Hardan biləsən onu yandımsan? Elə də öyrə. Bəlkə də yandırmamsa yalan deyirsən. Aha, deməli, burada ciddiyyətli bir məqam var. Ciddiyyəti yox, həddindən artıq. Mənim üçün həm də o qədər qeyri-səmimidir ki. Yəni, siz özünüz imtina eləməmiş öz əsərlərinizdən heç vaxt. Ta ki, bir hekayənizdə. Heç nə imtina eləmişəm. Özdən yandırmaq bu nə deməkdir axı? Bu yandırmaq nə deməkdir axı? Adam əsərini, əl yazmasını yandırar. Durub da, nə inir o sənə? Bildi? Yəni, özə inanmıram. Mən, onlar, məsələ, mənim aləmdir, onlar boş şeydir. Gelə deyirəm, bu, özünü yandıran qadının intiharına bənzədirəm bunu. Bax, bu da bir aforizm kimi qalsın. Seyran əm, dramaturq kimi niyə fəaliyyətinizi sonra lap genişləndirmədi? Məsələn, Qızıl Teş kifayət qədər Sovet dövründə populyar olan bir tamaşaydı. Akademik Milli Dram Teatrında qoyulmuşdu. Televiziya ilə müntəzəm olaraq göstərilirdi. Amma siz davam etdirə bilərdiniz yəni məsəl üçün. Sonra da elə bir ki, bir boşluq yarandı sizin bu dramaturji fəaliyyətinizdə. Bu dramaturji fəaliyyət belədir ki, mən biraz realistəm də. Mən ondan sonra 3 piyes yazmışam. Amma məsələn, Qızıl Teşdən sonra mən bir əsərimi verdim. Oxudular, bəndilər, o vaxt mərkəz komitələ dururdu. Dedilər ki, o sözdə madiyən dünyanın ən məşhur alimlərindən biridir, o vaxt mərkəz komitədə şöybə müdürüdür. Dedi, biz bu tamaşanı qoysaq, siyasi büroda bizim məsələmizi qoyulur. Yəni, mən yazmışam. Hansı əsər idi o? O, Xəyanət adlı bir əsərdi. Mədəniyyət Nazirliyi də onu məndən almışdı, pulla da. Yəni, dalınmışdı əsər. Dalınmışdı, bəli. Amma sonra mənim büst əsərim vardı. Aha, onu da akademik teatra qoymaq istədi, onu da dedilər ki, yox, bu da qorxulu şeydi filan. Apardıq onu Lənkəranda Baba Rızaev rəhmətli, Əhmətər İnsan xadimi, rejissor, o qoydu tamaşaya. Sonra başqa bir əsərim getdi Füzuli Dövlət Dram Teatrında. Yəni getdi, həm də ondan sonra bu teatr təmirə dayandı, akademik teatr. Bəli. Sonra belə deyək də, xalqın şuuru təmirə dayandı, 88 hadisələri. Maraqlı yaxşımadı. Hə, bəli. Təmirə dayanmışıq, bu vaxtacan hələ təmir olurla gedirik. Bildin mi? Aha. Nə vaxtsa görsəm ki, ta ki, mən bir əsər yazsam, o əsər Qızıl Teş səviyyəsində səs salacaq. Nədir? Cəmaati fikrini cəlb edəcək. 160-dan çox tam bir şey getdi, anşılaq. Onda adam iş görəndə layiqli iş görər də. Siz bir fikir dediniz bayaq. Dediniz ki, kitabın çox satılması heç də əsərin ki, göstərici deyil. İndi baxın, dünyada bestseller deyilən anlayış var da. Yəni, kitab həddən artıq çox satılır, yazıçılar özlərini reklam edirlər, populyarlıq nümunəsi kimi. Yəni, belə çıxır ki, kitabı çox satılan yazıçını hələ peşəkar yaxud ədəbiyyat mühitinin içində olan o xırda incəliklərə qədər bilgilərə malik olan bir yazıçı kimi qəbul etmək düzgün deyil. Hə, nə düzgün deyil? Sən düz deyirsən onu. Yox, mən sizin fikrinizi bilmək istəyirəm. Yox, elə mən, sən dediyini, mən öz fikrim kimi sənə qaytarıram. Bəli, buyurun. Bu düz deyil. O da düz deyil ki, tutaq ki,
bu eğer eseri çok satılırsa buna da şüpheyle bakmak. O da düz diyor. Yani bu ölçü değil. Orada ancak hassaslık, okucu, orada sözün çekisi esastır. Sözün çekisi, sözün boy buxunu, sözün neçe, hansı mesafeden bütün boy buxuyla görünebilmesi de esas. Yani bunlar hamısı olar. Mesela zayıf bir eseri ele geçek. Mesela bak sen bir yakışı misal getirmişti işte. Buyurun. Victor Hugo dünyanın en istedatsız gençlerinden biri olup. Victor Hugo. En istedatsız. Böyle üzül istedemi. Yani söz alemde avaranın biri olup. Bu şey yazılmış. Kohumlar da sabah adamlar deyip ki bala bunu sen çap ele. Ben başını ağrıtmak istemiyorum. Gedir kitabın pullandı da Paris'de bak çap elettirir. Dayısı bunun, gedir bunun bütün kitapları magazinlerden alır, yandırır, mahvedir. 2-3 günden sonra Victor düşür bu magazinlerin canına ki benim kitabım yeter diyor, satıldı kurtardı. Ondan sonra onun beyninde o 2 milyar hücreden, kletkadan biri çırık açıldı ve o geldi oldu Victor Hugo boyda bir nenk. Yani burada resef vermek mümkün değil. Resef yoktu konkret. Yok. Seyran Elim, neye təəssüflənmisiniz? Bak bir yazıcı olarak, bir publisist olarak, öz tutaq ki, əsərlərinizin prizmasından götürəndə. Valla yazıcılıq əslində elə nələrəsə təəssüflənməkdir də. Elə o təəssüfünü yazır da yazıcı. Elə deyil. O təəssüflənməsə heç nə yazanmaz ki, elə deyil qardaşım mənim. Məmnun qaldığınız əsəriniz varmı ki, özünüz bir yazıcı olarak məmnun? Çünki çox vaxt yazıcılar əsərlərinə qayıdanda, məsələn, eləsin əmkarlar da deyir ki, məsələn, qayıdıram və deyirəm ki, yox, mən bunu başqa cür yazardım. Sizdə necədir bu istəyir? Yox, mən də elə şey yoxdur. Aha. Bunu başqa cür yazardım. Yəni, möhürünü qoyursunuz yazanda artıq. Nədir budur? Bilirsiniz, o ikinci variyyat, üçüncü variyyat onlar ancaq əsəri zədələmək üçündür. Zədələmək. Biz hani elə bir ki, birinci uşağında olub, bir balaca, nə bilim, ayaqları əyridir. Sən deyirsən ki, mən bunu əksəydim, eləkərdim ki, uşağı ayaqları dursun. Bu şeydir. Ola bu şeylerdir. En çok kanarar aldığınız eseriniz hansıdır? En çok kanarar aldığınız... Yani Daş Evler? Daş Evler, Aysa. Aha, ne kadar almışsınız o bak, eğer siz değilse? Valla o bak, bir 20 binden yukarı pul aldım. Aha. O bak 20 bine de... Ekvivalenti neydi onun? Koyduğum da, o bak, kişi maşını ise bulunurdu, Gaz 24. Gaz 24 maşını, Volga. O, ona iki, aşağısı iki yana Gaz 24 maşını alabilirdi. Sonra bir de ki Kızılteş. Böyle de o Kızılteş'i de biraz siyasileştirdiler. Ben onun eziyetini çok çektim. Bakın, niye sen, göre eziyetini çektin? Bak istiyorsan sana bir şey diyeyim. Benim, benim yaşıtlarım var, böyle başka cür çıkmasın. Elimde büyümüş uşaklar var, halk şairi diye, Metin Serhat Kadimi diye. Ben bundan sonra umacağım yok diye. Bana lazımdı o 50 yaşında, 45 yaşındaki biraz. Esas oldu ki benim Qarabağım alınıp vesselam. Ben bundan sonra Ali Başkomandan ne verse de Qarabağdan yuxarı heç nə verəmeyecek. İndi nə ilə məşğulsunuz Seyran Əmim, nə yazırsınız? İndi yazı ilə, poezi ilə işləyirəm, Yazıçılar Birliyində məsləhətçiyəm. İndi daha indi şey gedib gəlmirik biraz da bu. Ciddiləşdi də bu məsələlər. Amma yazırıq, pozuruq, itirəm. Mən bir də kəmrə sana deyim, bəlkə də bu son 30 ildə, yəni bu müstəqillik dövründə belə deyək, bəlkə də məndən çox ben buna çalışmamışım, belə getirib. Belki de benden çok intervü veren olmuyor. Təxminən 5000'e kadar intervü vermişim. Necə et sənin için? Əla. Böyle de göstereyim. Yani ben jurnalistlere həmişə açıq olmuşam. Sen de beni xeyli vaxtı tanıyırsan da. Evet. Yani ben xasiyyatçı açıq adam olduğuma göre bütün jurnalistlere həmişə açıq olmuşam, həmişə evimdə qəbul eləmişam, yaxşı başqa yerlərdə qəbul eləmişam belə də. Seyran Əmim, təşəkkür edirik maraqlı söhbətə görə və doğrudan da çox dolğun fikirlərə görə. Minnətdarıq və sizə can sağlığı arz edirik. Çox sağ olun. Siz də zəhmət çəkmisiniz. Söz adamları. Mən həmişə deyirəm ki, gələn jurnalistlərə, istəyir televiziya olsun, istəyir saytlar, qəzetli, deyirəm ki, siz qohumunuzun evinə gəlmişsiniz. Nətər qohumunuz? Çünki hamımız sözün belindən gəlmişik. Hamımız ən uşağıyıq. Sözlə məşğul olur hamımız. Bəli, hamı xoş gəlmişsiniz. Təşəkkür edirik. Sağ olun, sağ olun, buyurun. Real TV-də Azərbaycanın tanınmış yazıçısı, dramaturgu, publisisti və şairi Seyran Səxavətin profili idi. Salamat qalın.